Salam, xoş gördük dostlar. Bugün bir məsələni nəzərinizə çatdırmaq istəyirəm. Bu Azərbaycan üçün, Azərbaycan əhalisi üçün çox önəmli bir məsələdir. Xahiş edirəm, axıra qədər dinləyin məni. Deməli, bilirsiniz ki, bugün 5 gündür Amerika və İsrail əskərləri İran ərazisini bombalayır və İran ərazisinə təcavüzlər həyata keçirirlər və s. Yəni, İsrailin, Amerikanın törətdiyi cinayətləri uzun-uzadı danışmağa ehtiyac yoxdur. Onların uşaq qatili olmaqları, onların dünyada apardıqları təcavüzlər filanlar hər kəsə məlumdur. Bu haqda geniş danışmaq istəmirəm. Amma mənim demək istədiyim məsələ nədir? Deməli, müharibənin ilk 3 günündə İran Amerikaya elə qarşılıqlar verdi. Amerikanın hədəflərin və İsraildə olan terror yuvaların İran elə bir şəkildə bombaladı ki, müharibənin ilk 2 və 3-cü günlərində başa düşdü ki, İranla bacara bilmir. Ona görə müharibənin 3-cü günündən 4-cü gününə kimi, yəni bir gün ərzində demək olar ki, Kürt terrorçuların bir qolunu İraq ərazisindən Amerika İran ərazisinə keçirtməyə cəhd elədi. Və bir gün ərzində demək olar ki, İran o terrorçuların hamısını beşiyindəcə məhv elədi. Bunun ardınca Amerika və İsrail gördülər ki, bununla da İrana heç bir şey eləyə bilmirlər. İndi bugün nə ediblər? Bugün səhər Azərbaycanda bir dron partladılıb və bunun üzərindən indi Azərbaycanı və Türkiyəni İrana qarşı qaldırmağa cəhd edirlər. Mən bilmirəm o dron kimin dronu olub, hardan gəlib, harda partlayıb, necə olub, mən onu dəqiq deyə bilmərəm. Amma dəqiq bilmək istədiyim bir məsələ var ki, bugün Azərbaycanda olan, demək olar ki, bütün həm hökumət yönlü, həm digər bütün demək olar şəbəkələr, hakimiyyətə daha yaxın olan şəbəkələr, İsrailə, Amerikaya xidmət edən şəbəkələrin demək olar hamısı Azərbaycanla İranı və Türkiyəni qarşı-qarşıya qoymaq istəyirlər. Yəni, Azərbaycan və Türkiyəni İrana qarşı qoymaq istəyirlər ki, Azərbaycan ərazisindən də İrana qarşı başqa bir cəbhə açılsın. Mənim buradan o şəxslərə heç bir sözüm yoxdur. Onların kim olduğu və nəyə xidmət elədiyi hamısı illərdir deyilib, deyiləcək, ona girmirəm. Amma bir məsələni demək istəyirəm ki, Azərbaycan xalqı ayıq olsun. Bu məsələdə Azərbaycan xalqı sakit qalsın, oturun öz evlərinizdə, bu məsələlərə müdaxilə etməyin, məsələlərin sonunu gözləyin və %100 əmin olun ki, bu məsələnin arxasında başqa məsələlərdə olduğu kimi yenə də ya Amerikanın, ya İsrailin nəsə bir barmağı var ki, Azərbaycan xalqı ilə, Türkiyə ilə İranı, qardaş ölkələri qarşı-qarşıya qoysunlar.